Keçən həftə mən burada olanda Məhbət Kazımoğlu təqdim eləyəndə dedim gəldim, gəldim. Mən Mişay Güləddin oğlu amma bugün onu deyə bilmirəm. Və çox təəssüf olsun ki ötən həftə bax burada eləşən Məhbət Kazımov bugün bizlərlə bərabər deyil. Amma ürəyimizdə yaşayır. Allah gəni-gəni rəhmət eləsin əmisinə. Alqışlar yaraşır ancaq. Məhbət Kazımov kimi dəyərli sənətkara. Bəli, keçən həftə Məhbət Kazımov, görkəmli sənətkarımız bizim verilişdə idi və bu həftə biz həmin həyəcanla başlaya bilmədik. Bugün dəyərli sənətkarımızı itirdik, bugün səhər saatlarında. Yenə Allah gəni-gəni rəhmət eləsin. Məhbət Kazımovun ifası, bax, ürəyimizi beləcə yarıb, içinə hopdırıb öz səsini, öz adını, öz şəxsiyyətini. Və mən arzulayıram ki, səhnəmizdə olan bütün müğənnilərin, belə deyək elə, hamısı Məhbət Kazımov avazında olsun. Bir daha alqışlayaq. Dəyərli sənətkarımızı alqışlarla təbii ki yola salacaq sabah və bugün istəyirəm dəyərli qonaqlarımızı da alqışlayaq. Xəlil Qaraçöp bizdənlə bərabərdir. Nazənin bizdənlə bərabərdir. Və Ramiz Zeynalov bizdənlə bərabərdir. Alqışlayırıq. Gözəl muğam parçaları olacaq. Bugünkü verilişdə və istəyirəm bir gürültülü alqışlayaq bizim ansamblı. Və mən bilirəm bugün bizim ansambl heyətinə necə təsir eləyir bugünkü xəbər. Nofələ, Nofəl gözyaşlarını saxlaya bilmir səhər tezdəndən biz beləyik. Amma hər halda həyat davam eləyir və həyat davam eləyir demişkən biz elə bu il başlayanda bir dəyərli sənətkarımızı da itirdik səhnəmizdən. Alqışlayaq həmin dəyərli sənətkarın ruhu şad olsun. Aslan müəllim, qarmon ifası Aslan müəllim İlyasov və Aslan müəllimin ifasında gözəl bir musiqi var. Rəhman, istəyirəm bugün elə solo ifa səndən gəlsin. Aslan müəllimin həyatı rəqsi. Həyat davam eləyir. Allah bir daha qəni-qəni rəhmət eləsin dəyərli sənətkarlarımıza. Rəhman alqışlayaq, çünki Rəhman yaşadacaq həmin ifanı.
Teşekkürler. Rahman, teşekkürler. Ve ben bir daha qonaqlarımızı salamlayıram. Ve